Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, yenə sizin qarşınızdayım. Deməli, mən bu günləri çox vacib bir məsələyə toxunacağım. Yəqin ki, bunu izləyənlərin hamısının ürəyincə olacaq. Biz gördük ki, 2-ci Qarabağ savaşlarında doğrudan da hamı bir yumruq kimi, bir olaq, necə İlham Əliyev belə deyildi, Paşiyan, sənə dabanımı yaladacağım. Hamı doğrudan da bir olaq, möhkəm olaq, ümüksənliyi qoyaq qırağa. Deyəsən, bu elə 44 gün oldu, bir olmaq, bir-birinə kömək eləmək, bir-birinə yardım eləmək, qazinin, şəhidin, kasımın əlindən tutmaq. Deyəsən, 44 gün çəkdi, yenə yaddan çıxdı. Hə, əzləyicilər, mən indi isə Daşkəsənin icra başçısı. Əhəd Abiyev, Jean-Claude Van Damme deyim ona, Bruce Lee deyim ona, Jack Norris deyim ona. Gəlin, əzləyicilər, mən ilk öncə sizlərə bir şəkil göstərəcəm. Əhəd Abiyev, Van Damme-lı, Jack Norris-li, cəksanlıq eləyib, erməni bayrağını vurur, sındırır. Gözəl. Bu qoca yaşında 70 mi deyim, 65 miyim daşında, elə vidindən fasondan əsr Rambodur. Gözəl, yaxşı şeydir. Hə, Əhəd Abiyev, bundan sonra ikinci videonu göstərəcəm. Buyurun, əzləyicilər. Bir şəhidi var, hal-hazırda baxın. Bu şəhidlərimizin və bu oğların üstü 40 nazyalı üçün hələ üstünə şirə simet dökülmüyümdür. Xahiş edirək sizdən artıq dərəcədə. Cənab Prezident, baxın görün Daşkəsənin nə qədər şəhidi var. Hamısının üstü ağ mərmərlə götürülüb. Nə səbəbə görə? Nə üçün? Bizim uğurumuzda, sizin uğurunuzda 52 gün dağlarda qarların altında yatan oğlanlardır bunlar. Bunların üstü bu vəziyyətdə götürülür. Hansı şəhid valideyni yaxınlaşır deyərkən, deyək yox belə götürülməli. Niyə götürülməlidir? Bəlkə anası ondan təsəllü alır. Niyə elə olunmalıdır ki? Cənab Prezidentimiz, sizdən çox-çox xahiş edirək. Bu, Daşkəsən rayonunun, bu şəhidlərə baxanlara cavab verin. Cavab verməsəniz, biz sizə çox gözəl cavab verəcəyik. Yəni, bu şəhidlərə baxanların boğazını qopardacaq. Əzləyicilər, Daşkəsənin icra başçısı. Şərəfsiz Rambo Jack Norris. Klonluq eləyib artisti eləmə. Cındır. Milli məclisdə pox yemiş xoruzlar kimi hamının cavabını verirdin. Pulun yoxdur sənin. Masallıda da o boyda imarət. Bakının yarısı səndədir. Qardaşın polis rəisidir. Qardaşın uşaqlar hamısı vəzifədədir. Xeyr ola daşkəsinə gələn şəhidlərin başdaşını düzəldmirsən, hə? Şərəfsiz. Pox yemiş xoruzları oxşuysan, kəl kimsən belə, gəzə də bilmirsən. Gözü açandan nəslində də hamı vəzifədədir. Xeyr ola, Daşkəsənə gələn şəhidlərin anaları belə fəryad eləməlidirlər. Pulun yoxdur, səndə olan pul eskimdə yoxdur. Bir vəxtlər bəylər əyib ondan qardaş idin, şərik idin, ona görə qılıncını dalı da kəsirdi, qabağı da kəsirdilə. Onun sayəsində bu günkü günə kimi oturmuşsan icra başçısı. Səfinə məsələn, 3 dəfə də Milli Məclisin o pox yemişlərindən biri oldun. 2-3 dənə yaxşısından uzaq. Xeyr ola. Xeyr ola. Şəhid anası ilə fəryad eləməlidir ki, oğlumun 40-ına 3-4 gün qalıb, hələn başdaşı götürmüyüb, yalandan götürüb, ax, travirtindən eləyirsiniz. Xeyr ola. Nə tər olur ha bu? Kəmaləddin Heydarovun dədəsi öləndə birinci fəxri xiyabanda heykəl düzürsünüz. Bəlkə onun da dədəsi Qarabağda şəhid idi. Bəlkə onun da dədəsi qazı olub. Bəlkə onun da dədəsi vuruşub. Və yaxud öz qohumunuz əqrəbəliniz öləndə hamınızı fəxri xiyabanlara aparırsınız. Belə şəhidlərə baxarlar. Hə? Əhəd Abiyev. Ağıllı ol. Yenə deyirəm, pox yemiş xoruzlara oxşuysan, hə? Da fuf fuf belə xoruzlar olur, yekə gəzə bilmir, hə? Niyə eləmirsən? Sənin borcundur. Çünki sənin bütün mülkün, varın, dövlətin, biznesin həmin bu şəhidlərin, həmin bu qazilərin hesabına uğrayıb yığmısan orasən. Çünki onlar gedib Qarabağda qan tökəndə, Qarabağda qazi olanda, Qarabağda şəhid olanda sən burada
cemaatin pullarını yalandan adamları yazdırıp abdan olan maaşları öz hesabı verip imanetler, abikler alırsan. Yalan danışıram. Fakla danışıram. Mən sənə yalan işar atmıram. Fəryad edir şahid anası ki daşkəsənin icra başçısı. Bu nədir belə? Yanıva gəlir idiysə elə budur da. Sənin oğlun, qardaşın oğlanları şahid olsaydı elə mi başdaşı düzəldəcəydin? 3-4 gün qalıb qıxlarını adı bir qırağlarını şey belə tökmüşsünüz. Bir də bizim üçrəyli bayrağımızı qoymuşsunuz. Belə eləyərdin öz nəslivə. Hə? Şərəfsiz. Bəsdir dayı. Mən ona görə dedim ki, yalandan elə 44 gündə hamıdır. Birlik, qardaşlıq, dostluq. Hamımız bir olar. Budur bir olmağımız. Rainbow. Bütün şəhidlərin necə lazımdır? Gələn ora daşkəsinə gələn şəhidlərin hamısının başdaşını sən öz hesabı eləməlisən. Mən sənin tayfavı qəşəy tanıram ki, səndə nələr var. Tanımısız Azərbaycanın büdcəsini. Sağ olun, əzləyicilər.